إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد فيا عباد الله اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون. قال الله تعالى في محكم كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وما خلقت الجن والإنس إلا ليعبدون. Sadaqallahul azim. Möhtərəm müsəlman qardaşlarım, İnsanlar yaradılışları etibarıyla bir yaradana ibadət etməyə meyilli olaraq yaradılmışdır. Kainatın ən dəyərli məxluqu olan insan Allah-u Teala'nın xitabı ilə desək, yer üzərində xəlifə olaraq göndərilmiş, əhsən-i təqvim üzrə yaradılmış və xidmətinə hər şeyin verildiyi üstün bir məxluqdur. Amma bu insana bütün bu üstünlükləri verən onun əsl həqiqətdə cismi deyildir. Onun ruhudur. Çünki insanın cisminin öldükdən sonra heç bir faydası və heç bir dəyəri yoxdur. Və bir insana dəyər verən, onu Rəbbinin rızasına çatdıran və Rəbbinin qatında ucaldansa onun imanıdır. Allah-u Teala daim yer üzündə öz qullarını doğru yola çəkəcək peyğəmbərlər göndərmiş və kitablar nazil etmişdir. Yəni yer üzünü islah etmə və idarə etmə vəzifəsi də insanlara verilmişdir. Çünki Allah-u Teala Quran-ı Kərimdə açıq-aşkar bəyan edir. Biz əmanəti göylərə, yerə və dağlara təklif etdik. Onlar bunu yüklənməkdən qaçdılar və qorxdular. Onu insan yükləndi. Yəni biz. Ancaq insanın özünü itirməsi, məsuliyyətini unudub, ağlını və iradəsini istifadə edə bilməməsi səbəbi ilə bu ayənin sonunda Allah-u Teala bəyan edir ki, çünki insan çox zalim və cahildir. Bizə diqqətli və oyanıq olmamızı tövsiyə etmişdir. Başqa bir ayədə isə Allah-u Teala açıq-aşkar bəyan edir. Sizi yalnız boş yerə yaratdığımızı və sizin huzurumuza gətirilməyəcəyinizi mi sandınız? Və xəbərdarlığın açıq olması bizlərə məsuliyyət yüklüyür. Dünya həyatının sonunda bir hesabın olduğunu bizə xatırladır. Ən yüksək yaxşılıq və pisliyin belə buradakı qeydlər nəticəsində sabah qarşımıza çıxardılacağını Allah açıq-aşkar bizə bəyan edir. Əziz qardaşlarım, belə bir həyat qarşısında dünyamızı və axirətimizi qurtarmaq üçün düzgün bir həyat yaşayaraq bizə verilən hər bir əmanətin haqqını verməliyik. Rasulullah sallallahu aleyhi və səlləm hədis-i şərifdə buyurur, qiyamət günü insan 5 şeydən hesaba çəkilmədikcə azad olmayacaqdır. Ömrünü harada tükətdiyindən, gəncliyini harada keçirdiyindən, malını haradan qazanıb haraya xərclədiyindən, elmi ilə nə qədər əməl edib etmədiyindən. Yenə Rasulullah s.ə.v Allah hər məsul kimsəni məsul olduğu şeyi qorudum mu yoxsa məhv etdim deyə sorğuya çəkəcəkdir.
hətta insanı yoldaşı və uşaqlarından ötürü də hesaba çəkəcək. Biz biri-birimizə Allah-u Teala tərəfindən möhkəm bir bağla bağlanmış qardaşlarıq. Və unutmayın ki, qiyamət günü biz də bir-birimizdən hesaba çəkiləcəyik. Allah-u Teala biri-birimizdən soruşacaqdır. Sizi, məni, hər birimizi hesaba çəkəcək. O zaman hansı birimizin qardaşlıq hüququna riayət edib etməyəcəyini görəcəyik. Rasulullah s.ə.v müsəlmanın oyanıq olmasını vurğulamışdır. Ağıllı müsəlman dünyada özünü idarə edən, hesaba çəkən, özünü tənqid edən, səhvinə qarşılıq tövbə edən, peşmanlıq hiss edən və axirətdə böyük hesaba hazır olan kimsədir. Rasulullah s.ə.v-in dünya axirətin tarlasıdır həssinin işığında, dünya və axirətin bir-birinə əlaqə olduğunu idrak edərək, ihsan duyğusu ilə təchiz edilib, Allahı görürmüşcəsinə hərəkətlərimizə səliqə sahman verməliyik. Davranışlarımızın mənəvi bir sanki çəkilişdə olduğunu unutmamalıyıq. Biz digər insanlardan fərqli olaraq müsəlmanıq. Bunu əsla unutmamalı və harda olsaq müsəlman kimi yaşamağı, müsəlman kimi insanlarla rəftar etməyi və ən sonunda da müsəlman kimi ölməyə çalışmalı və bunu Allahdan istəməliyik. Ələ innə əhsənəl kələm və abləğəl nizam kələmullahil məlikil azizil alləm və izə qurəyəl qurənu fəstəmi'u ləh və ansitu ləalləkum turhamun. Elhamdülillahi hamdan kamilen ve salatu ve selamu ala Resulina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. تعظيما لنبيه وتكريما لفخامة شان شرع صفي فقال عز وجل من قائل مخبرا وآمرا إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم ارض عن خلفاء الراشدين أبي بكر عمر وعثمان وعلي وعلى بقية الصحابة والتابعين رضوان الله تعالى عليهم أجمعين إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون. Şübhəsiz ki Allah-u Teala ədalətli olmağı, qohum əqrabayı haqlarını verməyi və yaxşılıq etməyi əmr edər. Pislikdən və azğınlıqdan çəkindirər və hər zaman ibrət almamız üçün bizə öyüd və nəsiyyət edər.